Növbəti sürətdə Çar Rusiyası dövründə orduda qulluq edən və sonralar ehtiyatda olan Polkovnik Əyyub Ağa tərəfindən tikdirilən eyni adlı məsciddən danışacağıq. Tikintisi dövrün ən mahir ustaları tərəfindən aparılan məscid binası hazırda istifadəyə yararsız vəziyyətdədir. Mövcud vəziyyətdən sakinlər də narahatdır. Yerli əhəmiyyətli abidə hesab edilən tarixin yadigarı barədə aidiyyatı qurumlar nə düşünür? 19-cu əsrdə Ağstafanın Dağ Kəsəmən kəndində inşa edilən bu ibadətgah yeri Sovet dövründə taxıl anbarı kimi istifadə edilib. 1990-cı illərdə yerli sakinlərin təşəbbüsü sayəsində məscidin fəaliyyəti yenidən bərpa olunub. Elə həmin il burada təmir bərpa işləri də aparılıb, lakin son zamanlar məscidin fasadında və iç divarlarında yaranan problemlər sakinləri ciddi narahat edir. Onların sözlərinə görə bir günbəz və iki minarəsi olan Əyyub Ağa məscidi ilkin variantını qoruyub saxlaya bilsə də demək olar ki, yararsız vəziyyətdədir. Bu məscid artıq uçulub dağılma təhlükəsi var. Günü-gündən burada aşınma gedir, divarlarında aşınma gedir, yağış yağanda içərdə nəmlik yaranır. Öyrəndik ki, Nazirlər Kabinetinin 2001-ci il tarixli qərarı ilə Məscid binası Mədəniyyət Nazirliyi tərəfindən tarixi abidə kimi qorunur. Sakinlər deyir ki, ibadət ocağının səliqə səhmanı yerli cəmatın daxili imkanları hesabına təmin olunsa da, aidiyyatı qurumlar tərəfindən abidənin əsaslı təmirinə ehtiyac var. Tavanı çökmək üzrədir. Yağış yağdıqca tavanından nəmişlik olur, fasadı qopur. Bunun üçün adiyyatı orqanlardan xahiş eləyərdik, gəlib maraqlanardılar, baxardılar, çəşərdilər və təmirə dayanardı. Məsələ ilə bağlı Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidməti ilə əlaqə saxladıq. Qurumdan bildirdilər ki, məscid binası dövlət tərəfindən mühafizə olunan daşınmaz tarix mədəniyyət abidələrinin reyestrinə daxildir və bərpa məsələsi dövlət xidməti tərəfindən diqqətdə saxlanılır. Aysən Ələkbərova, Vaqif İbrahim Xəlil, İTV Xəbər, Tovuz.